Azərbaycandan İrana müalicə adı ilə keçən bir qrup şəxsin üzərinə baxış keçirilən zaman onlardan 450 kg tiryək, 16 kg marixuana, 5 ədəd istifadəyə yararlı Makarov tapancası, 5 ədəd RGD 5 əl qumbarası, 1 ədəd qrantamyot, 20 ədəd əxlaqsız videolardan ibarət olan disk və məqsədi məlum olmayan 500-ə yaxın XXL ölçülü alt paltarı və 1 ədəd hər növ məqsədlər üçün istifadə edilməsi mümkün olan 25 yaşlı qız aşkarlanıb götürülmüşdü. İlkin araşdırmalar zamanı ifadə verən şəxslərin bu işin başında Şəmi və Şöşünün olduğu məlum olub. Bu şəxslərin daha başqa cinayətlərdə əlinin olub-olmaması haqqında məlumatlar hələlik daxil olmaqda davam edir. Mən nəvəmi İrana aparırdım. Mənim bu məsələlərin heç birindən xəbərim yoxdur. Bu təliyə bizi o iki nəfər bığlılar vara maşenliklər, Şəmi ilə Şöşü, saçların zadın dariflər damasa almadılar. Məni o salıb bu təliyə. Mənə deyir ki, ala axsaq qal, İranda un yoxdur, un apar. Mən də inanmışam, elə bilirəm undur. Sağ olsun mənim nəvəm, götürüb o undan iki dənə belə iyniyən kimi dedi, axsaq qal. Baba, üzr istəyirəm, sənin başın xarabdır, un nədir, bu heroindir, heroin. Müsbüs, bəsizə Şəmi. Biz bu narkotikləri tanımadığımız şəxsdən Azərbaycan vətəndaşı Bərdə rayonu Ev-29-da yaşayan Şəmistən Daşqulaqlı və Şöşü, onun xalası oğlu var, Şöşüdən əldə eləmişik. Lazım olsa onun da adresini verə bilərəm. Mən onların heç birini tanımıram, heç görsəm üzdən də tanımaram onların heç birini. Bu narkotikləri əldə elədilər, mənim üzərimdən 1 kilograma yaxın heroin əldə eləyiblər, heroin əldə eləyiblər. Amma heç kimin xəbəri yoxdur ki, mənim çinimdə 1 kilogram heroin yenə var. Bunu da ekskluziv olaraq buradan həm salamlarımı göndərirəm, həm də bunu ekskluziv olaraq təqdim edirəm. Bir də cibimdə qalıb, bu mənim deyil, cibimdə qalıb. Bunu da ekskluziv olaraq buradan demək istəyirəm. Birini də demək istəyirəm ki, birini də mədəmdə udmuşdum. İndi onu lazımdır, öz cibimdən pul verib operasiyaya çıxardaq. İnanın ki, mən bu işə ehtiyac üzündən əl atmışam. Məyə Şəmi ilə Şöşü allatdılar, mənim sənədlərimi aldılar əlimdən. Mənə dedilər ki, bəs İranda gecə həyatı yaşamalısan, 50 dollar da sənə pul verəcək. Mən də ehtiyac üzbatından gəldim o işə. Üzücə, mən laf özüm əxlaqsız qadın çıxartdım. Siz mənə tumandan sual verin, mən ki tumuş deyək. Gördüm, 5-ci giyindim, olmadı elimə, qalanı da qoydum kloka. İlkin dindirilən şəxslərin ifadələrində İrana müalicə adı ilə keçdikləri və onların bu işdə əllərinin olmadığını qeyd ediblər. Amma ilkin araşdırmalar nəticəsində müstəntiqlərin verdiyi məlumata görə, bir qrup dəstə üzvünün bir neçə nümayəndəsi artıq ifşa olunub. Onların dindirilməsi zamanı Şəmi və Şöşünün bu işdə bilavasitə əllərinin olduğu aşkar olunub. Quldurluqda bu qrupun üzvlərindən və başçılarından hesab edilən Şəmi və Şöşü artıq axtarışdadılar və onların məsuliyyətə cəlb edilməsi yönümündə işlər davam etdirilir. Bu haqda ən son məlumatları buradan, bizim televiziyamızdan eşitmə imkanınız olacaq.